Salam dostlar. Bugünkü məhsulumuz Dahua'nın tam rəngli 2 linzalı 180 dərəcə panoramik kamera modelidir. Onu da qeyd edim ki, videomuzu Dahua'nın Azərbaycandakı eksklüziv distribütoru olan Avsekin təqdimatı ilə izləyirsiniz. 2 linzalı quruluş və seamless stacking texnologiyası sayəsində təhrif olunmadan tam geniş sahə əhatəsi. Tam rəngli görüntü. Zəif işıqda belə rəngləri dəqiq göstərir. Ağ işıq proyeksiyası ilə 7/24 aydın nəzarət. Yüksək dəqiqlikli təsvir. Hər linzada 4 megapiksel həll olma qabiliyyəti ilə daha aydın və daha detallı görüntü. Süni intellekt dəstəyi, insan və nəqliyyat vasitələrinin dəqiq identifikasiyası, yanlış siqnalların minimuma endirilməsi, elektron PTZ idarəetmə, panoram görüntüdə yaxınlaşdırma və detallı baxış imkanı, ikitərəfli səsli əlaqə, daxili mikrofon və spikerlə real vaxtda ünsiyyət, toza, yağışa və zərbələrə davamlı korpus, çətin şəraitdə stabil iş, asan inteqrasiya, mövcud NVR və DMSS mobil tətbiqi ilə tam uyğunluq. Dahua tam rəngli, 2 linzalı 180 dərəcə panoramik kamera iri müəssisələr, logistika mərkəzləri, ictimai yerlər və təhlükəsizlik tələbi yüksək olan bütün obyektlər üçün etibarlı, innovativ və effektiv həllərdən biridir. Bu videoda siz Dahua'nın süni intellektlə təchiz edilmiş skrininq sisteminin necə işlədiyini və təhlükəsizlikdə oyunu necə dəyişdirdiyini gördünüz. Dahua ilə hər detal daha aydın, hər bucaq daha etibarlı. Videomuzu bəyəndinizsə kanalımıza abunə olmağı və şərh bölməsində öz fikirlərinizi bizimlə paylaşmağı unutmayın.